Gedən görüm nə işləyirsən? Mama nə fərqi var da sizdə? Fərqi çoxdur. Harada işləyirsən? Satış üzrə menecerəm. Satış üzrə menecer. Nə qədər maaş alırsan? Yəni təmiz əlinə nə qədər pul gəlir? 1000 manat. Sən bu 1000 manatla ailə dolandırmağı fikirləşirsən? Səyahət etmək istəmirsən? Evin varmı? Kiraya qalıram. Nə gözəl, kiraya qalır. Kiraya yaşayacaqsan qızım. Neysə qızım, qalx gedirik. Sən isə oğlu. Nə zaman heç olmasa 5000 manat qazanmağa başlasan, o zaman gəlib qapımızı döyə bilərsən. Qalx. Bu arada hesabı ödeyə biləcəksənsə köməklik edeyim sənə. Ödəyərəm, problem yox. Oldu, getdik. Üzülü sayılmaz. Heç nə də bilmədim. Gəl tez ol, avtobusa çataq. Elmar müəllim, mənə çox maraqlı oldu ki, siz bu xanıma niyə bu qədər dözürsünüz? Niyə demədiniz ki, bu restoran sizindir? Qoy belə olsun.